ABŞ prezidenti Donald Trump'ın impeachment yoluyla hakimiyyətdən uzaqlaşdırılmasını nəzərdə tutan ittihamlar artıq senata təqdim edilib və beləliklə məhkəmə prosesi başlanıb. Bu, ölkə tarixində üçüncü belə haldır. Senat artıq yanvarın 16-sında baş hakim John Roberts'i prosesin sədri təyin edib. Öz növbəsində prosesdə iştirak edəcək 100 senator and içib. Onlar Trump'ın günahkar olub-olmadığını müəyyən etməlidirlər. Nümayəndələr Palatasındakı Kəşfiyyat Komitəsinin sədri Adam Schiff prezidenti səlahiyyətlərini aşmaqda ittiham edib. Donald J. Trump has abused the powers of the president. Donald Trump yüksək vəzifəsindən, prezidentin səlahiyyətlərindən sui-istifadə edib. Prezident Trump xarici hökumət Ukraynanın 2020-ci ildə ABŞ-da keçiriləcək prezident seçkilərinə qarışmasını təkid edib. İttihama əsasən Donald Trump Kiyevdən qarşıdan gələn seçkilərdə potensial rəqibi olan Joe Biden və onun oğlunun fəaliyyəti ilə bağlı istintaq aparılmasını istəyib. Biden'in oğlu Joe Hunter 2014-2019-cu illərdə Ukraynadakı Bursima qaz şirkətinin direktorlar şurasının üzvü olub. Qeyd edək ki, Trumpa qarşı impeachment məsələsini demokratların çoxluq təşkil etdiyi nümayəndələr palatası qaldırıb. Prezident Trump bütün ittihamları rədd edir. Onun prezidentlikdən uzaqlaşdırılması üçün 100 yerlik senatın 3-də 2-sinin səsi lazımdır. Prezidentin partiyadaşları olan respublikaçılar senatda çoxluq təşkil etdiyindən şəxslər bunu real saymırlar.